Əjdahanın 3 başı var. 1. Nəcməddin Sadıqov. 2. Xanlar Vəliyev. 3. Nizam Osmanov. Bu 3 başlı əjdaha Tahir Kərimin dediyi Məlik Məmmədin əjdahası deyil. Cənab Prezident, sizi Məlik Məmməd xislətinizi müdafiə edirəm. Videonu mütləq sona qədər izləyin. Müdafiə Nazirliyində oturanlara yaraşmırdı Polad. Kərim Vəliyevin yerini dar edirdi Polad. Kərim Vəliyevin yerini dar edirdi. Kərim Vəliyev, Polad gələsi yerə Kərim Vəliyev Poladı öldürdürüb özü gəldi. Bəli, mən bu sözü qorxmadan, çəkinmədən deyirəm. Qoy bunu mənim prezidentim eşitsin. Prezidentim eşitsin. Eşitsin, bilsin. Bilməsin ki, o 2 ilə yaxındı. Polad Həşimovun anası Azərbaycanın bir generalı ölmüşdü. Azərbaycanın bir generalı ölmüşdü. Bir gün matəm elan olunmalı. Və bir gün oxarı rəhbər işçilərindən bircəyi Polad Həşimovun anasının görüşmədi. Niyə? Bunu hər kəs bilməlidir. Vəziyyət bu qədər ciddidirsə demək lazımdır. Videonu mütləq sona qədər izləyin və bu videonu sosial şəbəkələrdə paylaşın ki, Azərbaycan ordusunda nələrin baş verdiyini hamı bilsin. Bu kimi videolardan vaxtında xəbər tutmaq üçün kanalımıza abunə ola bilərsiniz. Əjdahanın 3 başı var. 1. Nəcməddin Sadıqov. 2. Xanlar Vəliyev. 3. Nizam Osmanov. Bu 3 başlı əjdaha Tahir Kərimin dediyi Məlik Məmmədin əjdahası deyil. Cənab Prezident, sizi Məlik Məmməd xislətinizi müdafiə edirəm. Bu, Rusiyanın ordumuza yerləşdirdiyi əjdahadır. Quru qoşunları komandanı General-Leytenant Ənvər Əfəndiyev, maddi texniki təminat üzrə nazir muavini Osmanovun buyruq quludur. Bunu da deyim, xəbəriniz olsun. Ənvər Əfəndiyevdən soruşmaq lazımdır ki, aprel döyüşlərində qorxub, döyüşməkdən imtina edən keçmiş hərbi hissə komandiri Mahir Həşimovu niyə özünə muavin təyin edib? Döyüşdən imtina etmiş, hərbi hissə komandiri vəzifəsindən uzaqlaşdırılaraq, tabor komandirinə qədər endirilən bir zabit necə belə yüksək vəzifəyə təyin oluna bilər? Nəcməddin Sadıqovun ordu parçala və hökm sür görəvini Nizam Osmanov üstlənib. Artıq bu işlərə o bax. Bütün bunlar maraqlı suallar doğur. Niyə Kərim Vəliyevə qarşı millətin sevimlisi Polad Həşimovun anası və hamımızın anası Səmaya ana ittihamlar səsləndirdi? Ona görə ki, kazarmaların və hərbi hissələrin tikintisinə ayrılan pulları mənimsəməyə çalışan Nizam Osmanovu Baş Qərargah rəisi Kərim Vəliyev ifşa etmək istəyir. Bizdə olan məlumatlara görə Kərim Vəliyev orduda baş verən korrupsiya hallarına görə Nizam Osmanovdan prezidentə şikayət etməyə hazırlaşır. İntriqa yaratmaqda mahir olan Nizam Osmanov Kərim Vəliyevi Səmaya ana ilə qabaqladı. Əslində oyun daha böyük oynanılır. Azərbaycan ordusunda bir nəfər də olsun ləkələnməmiş zabit qalmamalıdır. Yeni ordu modeli qonşularımıza sərf etmir və bu səbəbdəndir ki, ordunun şah damarı olan xüsusi təyinatlılara da çamur atılmağa başlanıldı. Və ya Hikmət Mirzəyevin evinə oğru girib şayələri ilə komanda birliklərin qurulması Rusiyanı rahatsız etdiyi üçün Nəcməddin Sadıqovların rıçaqları ilə orduda parçalanma yaratmağa, ordunu gözdən salma kampaniyasına başlayıblar. Nizam Osmanov kimilərinin bu məsələdə nəfsindən istifadə edirlərsə, Nəcməddinin də qisas hissindən istifadə edirlər. Bütün bunları tərtər cinayətləri ilə bağlamaq məntiqlidir. Bütün bunlar tərtər cinayətinin dırnaqarası mədəni davamıdır. Sual olunur, tərtər cinayətində adı cinayətkar kimi hallanan, demək olar ki, ordu sıralarından vurularaq çıxarılan korpus komandiri Hikmət Həsənova vətənə xəyanət etdiyi deyilən insanların dindirilməsi üçün toplanmasına göstəriş verən kimdir? Hərbi prokuror Xanlar Vəliyev. Qurban edilən kim oldu? Hikmət Həsənov. Bəs Xanlar Vəliyev bunu etməkdə niyə maraqlı idi? Ona görə ki, aprel döyüşlərində ciddi uğur əldə edilmişdi. İçi General Polad Həşimov daxil bir çox hərbiçilər cəzalandırılmışdı. Hətta Polad Həşimova tutduğu mövqeyini tərk etmə göstərişi də verilmişdi. Təbii Nəcməddin Sadıqov tərəfindən. Xarici güclər ordunu Nəcməddin Sadıqovla İçindən yeyə bilirdisə, Xanlar Vəliyev
cəza qamçısı olarak istifadə edilirdi. Nəhayətində bu baş verənlər xalq arasında orduya olan inamı sarsıdır. Nizam Osmanov kimilər elə bilir ki, öz əlinə oynayır və nəsə əldə edəcək. Ancaq düşünmürlər ki, bütün bunları etməklə əfsanələşən Polad Paşanı məişət müstəvisinə endirməklə düşmənin əlinə oynayırlar. Doğrudur. Səmayə ananın heç kəs gəlib mənə başsağlığı vermədi deməsi və dolayı yolla oğlunun xəyanət nəticəsində qurban edildiyinə işarə edilməsində həqiqət var. Polad Həşimov xəyanətə qurban getdi. Burada sözsüz ki, ordunun içindən düşman tərəfə informasiya ötürən köstəbəylər də vardı. Və bunun başında duran şəxs də Nəcməddin Sadıqov idi. Kərim Vəliyev həqiqətən heç bir qruplaşmaya daxil deyil. Onu qaralamağa çalışan qüvvələr əvvəl-axır üzə çıxacaqlar. Bu məsələni kökündən DTX araşdırmalıdır. Və səmaya anamıza müəllimlik edənləri aşkar edib, ən ağır cəzanı tətbiq etməlidirlər. Axır günlərə qədər Kərim Vəliyev Xruşovka mənzildə yaşayırdı. Lakin səmaya ananı danışdıranların onlarla obyektləri və mənzilləri var. Kərim Vəliyev hal-hazırda orduda çoxlarına maniyədir. Və onlar da bu çirkin əməllər ilə onu ləkələmək istəyirlər. Biz hər nə olur olsun, analar anası səmaya ananın yanındayır. Bəli, mən Prezident İlham Əliyevi də qınıyıram. Niyə Polad Paşa şəhid olanda İlham Əliyev səmaya ananı ziyarət etmədi? Ordunun Ali Baş Komandanı deyilmi Əliyev? Bəs Zakir Həsənov harada ölüb itmişdi? Səmaya ana Zakir Həsənovun oğulları ilə bağlı dediklərində çox haqlıdır. Niyə 44 günlük savaşda ancaq fəqir füqara övladları şəhid oldu? Bəs 44 günlük müharibədə harada idi? İyulda adını ordu sıralarına yazdırıb, şəkil çəkdirib mediada tirajlatdıran Kəmaləddin Heydarovun oğlanları. Belə, əziz izləyicilər, gördüyünüz kimi vəziyyət bir xeyli qəlizdir. Bu qəlizliyin memarı isə orduya və dövlət strukturlarına nəzarət edə bilməyən, başda İlham Əliyev olmaqla milli olmayan kadrlardır. Əlahəzrət Əliyev, bu problemlər orduda kadrları dəyişdirməklə bitməyəcək. Rusiya ilə olan məhəbbətinə son qoymalısan. Heç nəyin dəyişməyəcəyini artıq anlamalısan. Rusiya ilə İran hazırda Azərbaycan ordusunu içindən belini qırmağa çalışır. Rusiya bunu orduda öz kadrlarını vəzifələrə çəkməklə edirsə, İran şəhid ailələrini və eləcə də sosial problemləri həll olunmayan qaziləri fətvalayıb, ordunun imicinə zərbə vurur. Əziz izləyicilər, kanala abunə olmağı unutmayın. Bu videonun da sonuna gəldik. İzlədiyiniz üçün təşəkkürlər.